Stamplus X layihə çərçivəsində hazırladığımız növbəti video dərsimizə xoş gəldiniz. Bundan əvvəlki dərsimizdə biz Canva öyrəndik və Canva proqramında iki ölçülü bir modelin necə hazırlanacağını gördük. İndi isə biz Stamp Maker Luban proqramı ilə tanış oluruq və hazırladığımız iki ölçülü e, faylın lazerli printerə, e, lazerli printer deməyə çaşqınlıq yaradır. Yəni lazer maşına ötürülməsi və orada onun taxta məhsulat üzərinə hək olunması ə prosesin necə baş verdiyini sizə göstərəcəm. Və təbii ki, bu videonun sonluğuna, yəni axırına real çap prosesindən görüntülər də əlavə edəcəyəm ki, siz çap prosesini əyani olaraq da görə biləsiniz və orada da yaranan suallarınızın cavabı təbii ki, verilmiş olacaq. İlk öncə qeyd eləyək ki, siz kompüterinizdə bu şəkildə bir üçbucağa bənzər bir loqotip axtarırsınız. Bu Stampmaker Luban proqramının logosudur. Əgər bu proqramın loqosu sizdə yoxdursa, o zaman bu üzərində qalxan işarəsi olan setup faylını axtarın. O böyük ehtimal ki, sizdə var, çünki bütün qomitələrə mən yükləmişdim. Təbii ki, söhbət təlimdə olan müəllimlərdən gedir və həmin o proqramı quraşdırdıqdan sonra bu sizin ekranınıza düşür. Yəni bu bir növ proqramı işə salmaq üçün bir açardır. Yəni bunu 2 dəfə klikləyəndə proqram açılır və işə düşür. Gəlin biz proqramımızı açaq və biz artıq proqramımızı açdıq, SapMaker loban proqramını və bu proqram Qeyd eləyək ki, həmin o lazerli maşınla işləmək üçündür. Bizim lazerli maşınımız çox funksiyalı, bu pəncərəni bağlayın. Çox funksiyalı bir lazerli maşındır. Yəni həm üçdə printing işinə baxır, həm lazerli kəsim apara bilməsə də çap aparır. Doğrudan da bu lazerli kəsim apara bilmir. Normal taxtaları belə kəsib qutara bilmir. Ona görə də buna kəsim maşını mən deməyə dilim gəlmir, çünki çox zəyif bir maşındır. Ə ondan sonra CNC işləri də görür. Yəni o dediyimiz oyma məsələlərini də həll edir. Və bu maşın hansı maşındır? Bizim bütün otaqlarımızda var bundan. Assistel e, otaqlarımızda görmüsünüz. O maşının 2 versiyası var. Balacası və nisbətən böyük olanı. Bizdə olan bu böyükdən deyil. Bizdə olan budur, balaca. Və gördüyünüz kimi modulyar bir maşındır. Yəni modulyar struktura sahibdir. Baxın bu burada üzərində olan başlıq və aşağıdakı iki başlıqla bir yerdə həm 3D çap həyatı keçirir, istəyirsiniz bunu biraz da böyüdək. Həm 3D çap həyatı keçirir, həm 3D e, belə deyək, lazerli yazma əməliyyatını aparır, CNC e, həm də CNC engraving aparır. Əslində laser engraving funksiyası bunun çox zəifdir mən bunu yenə də təkrarlayıram çünki siz bunun üzərinə hər hansı bir material qoyub onun maşının onu kəsməyini gözləsəniz bu biraz problem olur. Yəni çünki gücü çox zaman çatmır məlumata kəsməyə. Ona görə də bunu əsasən lazerli yazma və kismən də oyma məqsədi ilə istifadə eləyə bilərsiniz deyirik. Modulyar strukturdur, sökülüb yığılması haqqında başqa bir videomuz olacaq. Həmin videoda bunun necə qurulması, necə sökülməsi və necə sazlanmasını təbii ki biz canlı olaraq görmüş olacaqsınız. İndi isə gəlin proqram sistemizə geri qayıdaq. Proqramda ilk öncə dediyimiz kimi bu proqram bu üç ə, işin hər üçünü yerinə yetirmək üçün hazırlanıb. Ona görə burada həm üçdə printing səsi, həm lazerli ə, oyma deyə o hissəsi, həm də CNC hissəsi, yəni adi bildiyimiz oyma hissəsi var. İndi biz nəyə baxırıq? Lazerə baxırıq. Lazerin üzərinə gəldiyimiz zaman üç ölçülü və ya dörd ölçülü var. Üç ölçüllü ilə dörd ölçüllünün fərqi nədir? İlk öncə bunu başa düşək. Əgər siz hər hansı bir obyekti düz müstəfidə çap edirsinizsə lazerlərlə, bu üç oxlu sayılır. Yəni ki, üç ölçüllü sayılır. Niyə üç ölçüllü sayılır? Çünki birinci və ikinci ölçülər müstəfinin ölçüləridir. Üçüncü ölçüdə lazerin açlığı, belə deyək də, oymanın dərinliyidir və buna görə də bunlar üçün bir yerdə üç ölçüllü sayılır. Bəs dörd ölçüllü necə olur? Əgər biz hər hansı bir fincanın yan tərəfinə Və hər hansı bir e, silindr şəkilli taxta məhsulatın üzərinə, yəni əyri bir səthə çap vururuqsa, bu zaman artıq 4 ölçülü olur. Çünki obyektimiz özü onsuz da 3 ölçülü bir obyektdir və bir də lazerin burada yandırma dərinliyini gələndə bu da artıq 4-cü e, dimension olur. Yəni o e, dimensionə ölçü olur, 4-cü ölçü olur və buna görə də bu 4 ölçülü sayılır. İndi biz hal-hazırda 3 ölçülü ilə davam edirik, çünki bizim hazırlamış olduğumuz fayl sırf 3 ölçülü üçün olan fayldır. Yəni ki ...biz az önce yanınızda ise... ...saat faili hazırlamıştık. Yani bir önceki... ...videoda. Ve hemen o saat failinin... ...çap olunması prosesi üç ölçülü... ...çap terap edilir. Üç ölçüye... ...dahil olduk. Üç ölçüye dahil olduğumuz zaman... burada bana çap erasisinin... ...ölçülerini soruşur. Çap erasisinin... Öl ...ölçüler dediğimiz zaman... ...bu... Lazer başlığının işləyəcəyi sahənin ölçülərini nəzərdə tutur. Baxın, bunu bir də göstərəm. Baxın, bu döşəmənin ölçüsü bizdə normalda 120x120-dir. Yəni biz e, 12 sm-in 12 sm-adır. Əgər siz bura daha böyük obyekt qoymusunuzsa, bu zaman bu obyektin e, sahəsinin böyüdüyünü proqramə bildirməlisiniz. Məsəl üçün məndə sadəcə 120-dir, yəni öz ölçüsündədir və bura da yenə 120 yazıram. Yəni 120x120 -120 ölçüsündə bir dörd küncdür və təbii ki, bunu dəyişə bilərsiniz. Yəni düzbucaqlı da ola bilər və sair formulalarda alabilir. Yəni bu sizdən asıldı. Sadəcə maşın bilmək istəyir ki, o hansı iş sahəsində işləmə başlayacaq. Ondan sonra lazer hardan işləmə başlayacaq? Lazer mərkəzdənmi başlayacaq və ya hər hansı bir küncdənmi başlayacaq? Bunu da siz seçirsiniz. Məsəl üçün belə qoyduğumuz zaman lazer başqa hissədə dayanır. Məsəl üçün bizdə adətən sentr olur ki, yəni lazerin ilkin pozisiyası, yəni çapa başlamazdan əvvəlki ilkin pozisiyası hansı olsun. Bunu da bildiy və confirm dedik. Konfirm dedikdən sonra artıq işçi sahəmiz hazırdır. Baxın burada fikir verirsizsə biz işçi sahəmizi görürük. Burada oxlar çəkilib müsbətə və mənfiyə doğru, yəni iş burada baş verəcək deyir. Əgər siz bunu hazırlayandan sonra tezdən istəsəniz ki, e, dəyişdirəsiniz ölçülərini, bu zaman burada job setup daxil olursuz və yenə həm pəncərə açılır və buradan dəyişdirirsiniz iş sahənizin ölçülərini. İş sahəsi ilə bağlı heç bir problem yoxdusa, bu zaman artıq obyektimizi İstəyəsən çağıra bilərik. Buradan istəsəniz yeni obyekt sizdə yarada bilərsiniz. Əgər hazır obyektiniz yoxdursa, burada da binəcə obyekt var ki, bunları da özünüz istifadə edib çapı nəsə hazırlaya bilərsiniz. Amma təbii ki, bu proqramın imkanları çapı nəsə hazırlamağa çox da imkan vermir. Ona görə ən yaxşısı fayl mensinə keçmək və buradan bu yəqin ki mənim Zagurska papkamdır. Zagurska papkasının içərisindən hazırladığımız şəhət şey, e, faylını, məsəl üçün bu bisi şəhət faylını biz az öncə hazırlamışdıq. Bu şəhət faylını open demək və şəhət faylını proqrama çağırmaqdır. Burada ölçüləri böyüdə bilərsiniz. Ölçüləri təbii ki, böyütmək üçün buradan küncdən tutursuz. Maksimum imkan daxilində böyük saxlayırsınız. Yani burada da yenə tutursuz faylı və böyüdürsüz bu şəkildə maksimum böyüklüyə çatır. Yəni hal-hazırda əgər mən bunu çap a vursam, bu 120 mm-in, yəni 12 sm-in, 12 sm ölçüsündə bir məhsul kimi mənim qarşıma çıxacaq. Burada əsas məsələ vektora fikir vermək idi. Baxın, əgər mən bu fayla bir az yaxınlaşsam, burada qarlı nöqtələri görə bilərəm. Bu qarlı nöqtələr nəyə görədir? Mən vektor rejimini seçməmişəm ona görə. Əgər vektor rejimini seçsəm, o zaman həmin qarlı nöqtələr itir. Yəni bu deməkdir ki, vektor rejimi olmayanda, eee, belə deyək. Bilirsiniz, bunlar hamısı lazer nəsində iş rejimlərlə bağlıdır. Bunu mən sizə belə izah edə bilərəm ki, Məsəl üçün burada lazerin 4 iş rejimi var. Yəni vektor iş rejimində lazer taxtanın üzərində heç boşluq qoymur. Yəni hər yeri yandırmağa çalışır. Yəni bu belədir. Grayscale rejimində olduğu zaman isə hər yeri yox, daha çox nöqtələr qoyaraq işləməyə çalışır. Yəni ki düz xətlər çəkmək yerinə nöqtələr qoymaqla işini bitirməyə çalışır. Black and white də isə yəni təxminən eyni işi görür, yalnız daha cobu və dərin işləyir. Və burada isə Burda half ton var. Half ton da buna bənzər bir rejimidir. Daha çox black and white oxşuyur. Bu isə onlardan biraz daha fərqli, eee, iş görür. Məsələn, bizim obyektçi bunların bir fərqi yoxdur. Amma məsələn burda bir real şəkil olsa, yəni bura bir şəkil gətirsəniz, bu zaman bu dörd rejimin necə fərqləndiyini şəklin zərində yan olaraq görə bilərsiniz. Bir də burda güclü fırlatma əməliyyatları var. Məsələn, bu şəkildə vurub saatı tərsə çevirə bilərsiniz. Bu nəyə lazımdır? Əgər apardığınız proses ə kəsim prosesidirsə bu zaman lazımdır. Çünki kəsimdə obyekt tərsinə düşür. Yox əgər apardığınız proses sadə yazmadsa, bu zaman gücə əksini çevirməyin. <laughs> Başıma gəlib ona görə deyirəm. Yəni gücə əksə çevirməyinizə ehtiyac yoxdur. Bundan sonra burada proses bölməsinə gəlirik. Proses bölməsi işləmir. Niyə? Çünki siz obyekti seçməmisiniz. Obyekti seç, daha doğrusu işləyir. Burada create dust pass var. Mən bunu göstərmək istəyirdim. Məsələn bunu buraxsam, yəni obyekti seçməsəm, yedi hissəsindən gəldiyim zaman heç bir şey işləmir. Obyekti təzədən seçirəm və bunlar gəlir. Bu niyə belədir? Çünki eyni iş səhəsində birincil obyekti işləmək də olur. Məsələn mən bir dörd künc çək götürdüm. Bu dörd güncüdə çəkdim bura. Bu zaman iş sahəmdə iki fərqli obyekt var. Yəni bunlardan biri dörd küncdür, digəri isə arxadakı saat fiqurudur. Burada proses bölməsində obyektlərimi seçirəm. Və ondan sonra da prosesə başlayacağam. Sadəcə mən bu e, gətirdiyim dörd ikinci burdan silim çünki mən bunu istəmirdim. Və bu şəkildə hazırdır. Hazır olandan sonra başlayırıq proses hissəsinə. Fiqur seçirik. Baxın, fiqur seçilməyəndə bu hissə göy olur. Yəni bunu da qeyd edeyim. Fiqur seçiləndən sonra bütün menyular aktivləşir. Yəni buna fikir verək. Ondan sonra Cre Tool Pass hazır yırsız bunu. Burada bir çox e, rejim var. Yəni ki adını qoya bilərsiniz deməli tool pass settings-inizə ondan sonra metod adını qoya bilərsiniz. Burada bəzi şeyləri mən sizə deməliyəm. Məsələn burada metoda fikir verin. Metoda fikir verin. Fill doldurma on the pass və ya yol boyu. Burada hamısının nə olduğu qrafdakı pəncərlərdə yazılır. Əgər dili başa düşmürsünüzsə bir şey də göstərdim sizə. Ondan sonra bura qayıda settings bölməsinə daxil olub buradan language bölməsini seçərək başa düşdüyünüz bir dili onu başa çütdüyə biləcəyə bilərsən. Məsələn, bizim regionda rus dili var burada. Əgər başa düşürsənsə, Ukrayna dili, rus, italyan, nə biləmiyim. Yəni baxın, hansı dil sizə uyğunsa, burdan bunları yerinə yetirə bilərsiniz. Yəni bu dərinliklərlə sizi yormaq istəmirəm, çünki onsuz da o qədər çox lazımsız olmayacaq. Amma hər halda var daxil olduq. Burada fikir verim. Movement mode, yəni ə, hərəkət rejimi, məsələn dot və line var. Dotla line-ın fərqi nədir? Az öncə dediyimiz kimi, əgər dot qoyursunuzsa, lazer yanır, sönür və bir növ nöqtələr qoyaraq işini bitirməyə çalışır. Line qoyursunuzsa, bu zaman da artıq lazer gəlir və yandıra-yandıra obyektin üzərindən keçir. Burada incə bir şey qeyd edəyim. Deməli, əgər siz dot qoyursunuzsa, bu sizə daha həssas işləmə imkan verir. Yəni məsəl üçün, əgər bir gül şəkli varsa və ya bir ağac şəkli varsa, bu zaman dotla işləməyiniz daha yaxşıdır. Çünki line ilə işlədiyiniz zaman lazer çox güclü olur və qonşu zoqlardakı yanıqlar bir-birindən qarışır. İndi onu biz e, real çapda görürük. Burada onu izah etmək mümkün deyil. Onca yerdə yenə deyirik, əgər Çap olunacaq obyektinizin üzərində element çoxdusa, bu zaman istifadə etməyiniz məsləhətli dotdan. Əgər element azdsa, misal üçün mənim istifadə etdiyim kimi qobt bir fiqur çap edirsinizsə, misal üçün bu saat elə də bir incə fiqur deyil, özünüz görürsüz. Bu zaman line daha yaxşıdır. Bu arada dotda sürət daha az olur, yəni dotda daha get çap olunur. Line qoyduğunuz zaman dota nisbətən daha tez çap prosesi bitmiş olur. Və təbii ki, çapın sürətini idarə etmək üçün burada sizə jogging speedi, bir də ki work speedi var. Bunları da dəyişdirərək burada böyürdə yazır. Məsələn, nə nəl üçündür. Burada hamısı özünüz oxuya bilərsiniz. Yəni mən sizi bunlarla yormaq istəmirəm. Hamını oxuya biləcəyiniz şeylərdir. Və burada bir də laser power var. Laser power vacibdir bunu bilmək. Məsəl üçün əgər yeni deyirəm, jobu da belə işlədirsizsə, laser power-ınızı 100 olması problem deyil. Yəni heç bir narahatçılığı yoxdur. Amma əgər jobu da belə işləmirsizsə, çox incə detallar çap edirsinizsə, bu zaman laser power-ınızı 80-in üstünə qaldırmayın. Çünki bu zaman artıq həmin incə detallar bir yerdə yanır və bir-birinə qarışır. Bunlara fikir verək. Bir də bir şeyə də fikir verin. Əgər jog speedinizi çox yüksək sürətə qoymusunuzsa, yəni başlıq müstəfinin üzərində çox sürətlə hərəkət eləyəcəksə, bu zaman lazer power-ı yüksək götürün. Yox, başlıq yavaş hərəkət eləyirsə, lazer power-ınızı təbii ki, aşağı götürün. Yəni çünki, məsəl üçün o başlıq o müstəfinin üzərində gəzərkən sizin obyektinizi yandıra bilməlidir. Bunlar hamısı təcrübə ilə qazanılan biliklərdir. Bunları inşallah ki, çap edə-edə özünüz görəcəksiniz. Mən sadəcə taməl məsələləri nəzənizə çatdırıram və bütün bunlara etdik biz də save dedik. Save edəndən sonra burada artıq mənə faylımın ilkin variantını təqdim eləyir. Yəni ki, deyir ki, bizim faylımız bir tənadan sonra belə görünəcək. Və mən burada preview deyirəm. İşləyir mənim faylımı, ki, mənim faylım çapdan sonra necə görünəcək, bunu göstərir. Baxın, mənim faylım çapdan sonra taxtanın üzərində bu şəkildə görünəcək. Fikir verirsinizmi? Və burada əyliliyə də fikir verim. Baxın, biz burada Canva-da etmişik biz bu səhfi. Burada gördüyünüz kimi baxın, mərkəz düz mərkəzdə deyil. Bir də burada bir şeyi də göstərim. Yəni çox yerinə düşdü. Fikirlərimiz burada layn qoyduq, düzdürmü? Fikir verin lazerin iş rejimlə, yəni xətlər çəkir. Yəni yandırma əməliyyatını hər hansı bir dairə çəksə belə dairəni xətlər əsasında formalaşdırır. Əgər biz qayıtsaq ora, məsəl üçün close provide-sə evə qayıtsa və ora, orada nöqtə qoysaq, bu zaman yaxınlaşdığımız zaman görərik ki, lazer burada nöqtələr qoyaraq işini bitirməyə çalışır. Nöqtələr incə çap məhsulları üçün daha vacibdir. Yəni ki, dekorasiya işləri üçün və s. üçün daha vacibdir. Və salam bunlarla da bitirdi və exp export deyilir faylımıza. Export edəndən sonra export gigot filedirsiz. Gigot faylınızı export edirsiniz. Arasa bir yerə bu gigot faylı yerləşdirirsiniz. Məsəl üçün biz bunu rabacist olayı yerləşdirək və faylınıza mütləq ad verin. Çünki printerdə faylın özü görünmür. Xüsusilə bu lazer printerlərdə bu daha böyük problemdir. Məsəl üçün üçdə printerlərdə model görünür. Bilirsiniz bu model nədir? Amma burada heç görünmür. Ona görə də detallı ad verin buna. Məsəl üçün yazaq ki CN Sense deyil bu. Deyək ki, lazer, e, deməli saat 3-dən ayazdıq. Saat yenə 3-dən oldu, nəyisə. Lə deməli saat motor. Yəni bu bizim motorlu saatımızdır. Ondan sonra bunun ortasını dəyib motor qoyacağıq onun içinə və save dedik və file saxlanant oldu. Ondan sonra o faylı atırsınız flash karta. Flash kartdan götürüb aparırsınız. Kompüterə taxırsınız və oradan da ə maşının içərisindəki prosesi indi bunun ardınca gələn videoda özünüz görəcəksiniz. Orada fəaliyyət seçirsiniz və çapı verirsiniz. Amma bir şey də deyim, məsələn bundan sonra video qoyacağam bu videonun arxasına, yəni bu videonu ardınca baxacaqsı sonra. Orada bir şeyə fikir verməyinizi istəyirəm. Lazer belə bir şeydir ki, fizikadan özünüz bilirsiniz, linzaların fokuslanmasını. Orada müstəfi ilə E yazma başlığı arasında müəyyən bir məsafə olmalıdır. Orada e, əgər bunu tutdura bilmirsinizsə, bir şey deyim sizə. Çalışın ki, lazerin işığı, yəni lazeri qoşmamışdan əvvəlki işıq müstəviyə nöqtə şəklində düşsün. Əgər hər şey düzdürsə, həmin nöqtənin ətrafında bir də balaca bir halə olur. Halənin nə olduğunu bilmirsinizsə, e deməli halənin nə olduğunu da biz göstərək, deməli halə Məsələn, halo saçan lazer. Bu bizə lazım olmayan şeylər çıxdı, amma ümumiyyətlə halə nədir? Halə gəlin şayə baxaq. Deməli, mun ayda halə daha gözəl görünür. Bəli, burada baxın halə nədir? Əgər yenə deyirik, lazerinizin işçi nöqtəsi ayın özüdsə, ayın ətrafında yanan bu dairə halədir. Əgər siz də döşəmənin üzərində, döşəmənin üzərində Görürsüzsüzsə həmin o, o lazeri və lazerin ətrafında da belə bir halə varsa, deməli hər şey yaradı, çapı başlaya bilərsiniz. Yox haləni görmüsünüzsə və ya haləni aydın görmüsünüzsə, bu zaman birinci lazer daha böyük bir səthi yandıracaq, yəni nöqtəni yandırmayacaq və bu sizin işinizə mane olacaq. Bu videonun davamını izləyirsiniz, orada biz bunların hamısını praktik olaraq göstərmişik. Ümid edirəm ki, xoşunuza gələcək və diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.